nəzir qurbanı, sonra hansısa işim alınsın kəsməyə qurbanı. Bunlarla bağlı zəhmət olmasa bəzi. Əslində nəzir şərtsiz, nəzir iki cürdür. Var şərtli nəzir, yəni işin düşəndə deyirsən, ya Rabbi bir daha belə olsun qurban getsəm. Ya Rabbi belə olsun, məsələn, nəlsiz, ayaqqabısız Məkkəyə gedəcəm. Məsələn də cürbə şeylər nəzir edirlər. Yəni özlərinin əslində nəzir, şərtli nəzir, özlərinin yükləməkdir. Vacib olmayan sənə bir şeyi özüvə vacib eləyirsən. Və sonra çox vaxtda, onun vaxtı gələndə deyirsən, imkanım yoxdur eləyim. Ona görə nəzir, o şərtli nəziri eləmək lazım deyil. Sən nəzir eləməksən, nəzir elə də, şərtsiz. Deyirsən, qurban kəssən, deyirsən, bu nəzir Allah üçün. Vəssalam. Amma qaldı ki, işin düşəndə, ona görə şərtli nəziri işi düşəndə, bu nəzirə deyirlər paxılların nəziri. Paxılların. Yəni, işi düşməyəndə kəsmir, vermir heç nə, sədəqə zat. İşi düşəndə, ya Rabbi, üstə getsin və gerirsən. Üstə gedməkdən qabaq da elə də. Eləmirsən, gəlirsən 19-20 yaşa, 18 yaşa, 17 yaşa və s. Nəzir yadıma düşür. Lakin sual nədir? Təbii ki, iki cürdür. Şərtli